Hər vaxtınız xeyir dostlar. Bildiyimiz kimi pandemiya səbəbindən karantin müddəti uzadıldı. Ekstra olaraq küçədə də maska taxmaq məcburi oldu və bundan da ən çox eynək taxanlar əziyyət çəkir. Niyə əziyyət çəkir? Taxmayanlar üçün, bilməyənlər üçün gəlin deyim. Yəni bu zaman şüşələr, eynəyin şüşələri parlaşır, buxarlaşır və görə bilmirik. Darıxmayın, bunun üçün sizlərə hər üsulu deyəcəm. Əksər insanlar bunun üçün bir neçə yol təklif edir, bir neçə yol istifadə edir. Məsələn, diş məcununu, üz kremini şüşəyə vuraraq bir dəqiqə falan saxlayıb, sonra silirlər və bunun işə yaradığını deyirlər. Bir neçə videoda rastlaması bu haqda, amma mən yoxlamamışam. Mənim bugün sizə təklif edəcəyim üsul maskanın düzgün taxılması ilə həll olunma üsuludur. Əvvəlcə onu deyim ki, niyə duman yaranır? Normal olaraq soyuq hava ilə isti hava qarışırsa, necə duman yaranırsa, eyni ilə küçədə, soyuq şəraitdə gəzdiyimiz zaman eynəyimiz soyuyur və isti nəfəsimiz ona dəydiyimiz zaman buxarlanır. İlk öncə maska aldığımız zaman istər ağ olsun, istər qara, yuxarı hissəsində metalın olduğuna fikir verməliyik. Əksəriyyətində bu metallar olur, olmayanlar da rastıma çıxıb. Maskanı taxdığımız zaman biz adətən əksəriyyətimiz maskanı bu tərzdə taxır. Üst hissə boş qaldığı üçün şüşələr dumanlanır. Amma biz bu səfər maskanı biraz daha yuxarı verib metalı sıxacağıq və onu burnuna bərkidəcəyik. Lazım gələrsə eynəyin altına da salacağıq. Ətraf sağ və sol boşluqlar gördüyünüz kimi boş qaldı. Hava yuxarıdan deyil, sağdan və soldan çıxacaq. Buradan yuxarıdan metalı bərkidək və yoxlayaq. Və həqiqətən də işə yarayır. Hava sağdan və soldan çıxır. Üst valvı olduğu üçün. Əminəm ki, işinizə yarayacaq bu praktik üsul. Əgər faydalı oldusa, videonu bəyənməyi unutma. Hələlik.